20 açıqdır və söhbətimiz immunitetdəndir. Yəni, immun sistemini necə qüvvətləndirmək olar, immun sistemi ümumiyyətlə nədir, bundan danışır həkimlərimiz. Füzuli müəllim, söhbət bayaqları yarımçıq qaldı, o söhbəti... Məndə hal-hazırda xəstəlik çox yayılıb. Xəstəliyə tutan kimin həmən parastomol tərkibli tez suda həll olan müəyyən vasitələrdən çox istifadə edirindir. Amma mən onu deyim ki, çox ziyanlı bir xüsusiyyətdir. Nəyə görəm? Əgər orqanizmə kənardan bir yad virus daxil olubsa, orqanizm mütləq öz qabiliyyətini, müdafiə qabiliyyətini artırmaq üçün temperaturu qalxır. Və bu temperatur qalxan zaman həmin virusların istehsal elədiyi toksinlər temperatur artandan sonra sorulur geriyə. Amma parasitomol tərkibli, aspirin tərkibli preparatlar imkan vermir ki, insanın temperaturu qalxsın. Qalxsın və həmin mübarizəsini aparsın. Mübarizəsini aparsın. Və bu toksinlər bizim orqanizmimizdə qalır və bundan sonra əsas məsələ problemlər buradan başlayır. Bu tip sağalma prosesi keçən insanlarda bu xəstəliklərə meyillənmə bu birisi insanlardan bəlkə 10 dəfələrlə çox olur. Yəni ona görə xəstəlikləri xronikləşdirmək yox, İnsan immunitetini formalaşdırmaq lazım. Məsələn, uşaqlarda immunitet formalaşmalıdır. İmmunitetin formalaşması üçün mütləq temperaturun qalxmağı şərtdir. Yəni, tərlədici vasitələr, məsələn, bitki tərkibli tərlədici vasitələrlə parasitomol da, aspirin də bunların tərlədici xüsusiyyətləri çox fərqlidir. Məsələn, biz zoğal mürəbbəsi götürək, xalq təbiətində zoğal mürəbbəsi veririk. O vaxta qədər ki, məsələn, müəyyən vaxtda o təsir eləmir, tərlədici xüsusiyyət olmur. Amma o vaxta qədər olur ki, artıq orqanizm ona məsləhət biləndə həmin tərlədici xüsusiyyəti işə düşür. Amma parasitomolda elə şey yoxdur. Parasitomol verən kimin həmin tərlədir. Amma bu toksinlər də yenə də bizim bədənimizdə qalır və bu da həmin xəstəliyi insanı ikinci dəfə, üçüncü dəfə tutulmasını asanlaşdırır. Yəni, müqavimət qabiliyyətimiz əslində qalanda itir, aşağı düşür. Nəticədə özdə son zamanlar mən fikir vermişəm, qrip xəstəliyi bir qədər yayılıb, fəsil dəyişikliyinə bağlı. Və bizim elə işçi yoldaşlarımızda da görsən, elə qrip olan kimi qaçırlar aptekə, o harada baxalı dərman var ki, ay, xaricdən gəlib, nə bilim, bunun adı qripə qarşıdır, o birisi nə bilim nədir, hamısının da qrip sözü var orada. Bax, bizim bir 15 nəfər tanışımız vardı, həccə gedirdilər. Məndən məsləhət istədilər ki, biz orada neyiniyə xəstəliyə tutulmuyor? Yəni, məlumatları vardı ki, ora gedənlərin bir 99%-ı xəstəliyə tutulur. Bəli, bu da çox təbiidir, çünki 4-5 milyon insan çox sıx vəziyyətdə olur və burada həmin infeksiyalar çox yayılır. Mən onlara məsləhət gördüm ki, 10 gün qalmış çoxlu sarımsaq yiyin, bir də itburnu sayı için. Mən 15 nəfərin 5 nəfəri bunu elədi, 10 nəfəri eləmədi. Yəni, həzdən qalan, geri gələndən sonra 5 nəfər çox sevindi ki, nə yaxşısan bunu elədin. Yəni, o birisilər də belə çox şey elədi ki, bəziləri özümüzlə deyir, apardığımız sayı orada verdik. Yəni, inşallah kəfasını gördülər. Yəni, bunu belə eləsələr, yəni xəstəliklərə qarşı sarımsaq da, itburnu da çox istifadə eləsələr, çox gözəl olur. Təşəkkür edirəm. Yəni, həmən o 15 nəfərdən onu xəstələnim, amma 5-i tam əməli yerinə yetirdiyinə görə sap-sağlam gedib həc mərasimində salamat yerinə yetirib qayıdıb gəlir. Doğru deyirsiniz, çox təşəkkür edirəm. Gedənlər də indi yenə var, elə yenə də istifadə edə bilərlər. Bəli, bəli, çox doğru deyirsiniz. Özdə bu çox yaxşı məsləhətdir. Yəni, getməmişdən bir həftə, 10 gün qabağa Füzuli müəllimin dediyi bu məsələni, yəni gündəlik olaraq sarımsaq və itburnudan da geniş istifadə eləmək, gündə 3 dəfə, 4 dəfə ən azı bir stəkan dəmləməsindən içmək. Mükəllə həkim, sizin də münasibətiniz? Mən də peyvənd haqqında fikrimi demək istəyirəm. Yəni, peyvənd doğrudan da orqanizmə vacib olan bir şeydir. Bu, virulentliyi Füzuli müəllim qeyd elədi kimi aşağı salınmış virusla, həmin o mikropların virulentliyi aşağı salınmış bir hissəsidir ki, bunu bədənə vurduqda bədəndə öyrəşmə, yəni immunitet oradan yaranır ki, bunlar insanı elə olur ki, məsələn, ömrü boyu xəstəliklərdən qoruyur. Və eyni zamanda, bayaqları biz limfositlərdən danışırdıq, T limfositlər, ondan sonra Füzuli müəllim bayaq qeyd elədi ki, o supressorlardan, məsələn, orqanizm də artıq o immuniteti artıranda kontrsupressorlar yaranır. Və bu kontrsupressorlarda insanda limfositlərin fəaliyyətini artırır, onlar da orqanizmə olan düşən mikropları tutub məhv eləyir. Bundan başqa orqanizmdə bir də belə bir amplifier, T amplifierlər var. T amplifier nədir? T amplifierlər T və B limfositlərinin bir yerdə elə bil ki, qüvvəsini artırır və bunlar da xəstəliyə qarşı mübarizəni daha bir yerdə aparırlar, güclü şəraitdə aparırlar. Ona görə də insan belə xəstəliklərə onda az tuturlar. Əlavə olaraq onu demək istəyirəm ki, yəni havaların dəyişməsindən bağlı, soyuqların başlamasından bağlı orqanizmdə vitamin C ehtiyatını artırmaq lazımdır.
Belə bitkilərdə, məsələn, mən lime qeyd eləmək istəyirəm. Kinkan meyvəsini qeyd eləmək istəyirəm. Lime nədir? İnsanlar deyir ki, bu yetişməmiş limondur, yəni göy limon. Amma onun adı lime-dir və kinkanı hamınız tanıyırsınız. Kinkandan istifadə eləmək lazımdır, it burnundan istifadə eləmək lazımdır. Artıq feyxua bitkisi yetişir. Feyxuadan istifadə eləmək lazımdır. Yəni çox gözəl bayaq işlədildi ki, hər meyvəni mən sujetdə diqqət elədim, gördüm ki, yəni hər meyvəni öz vaxtında yetişəndə yemək lazımdır. O zaman onun tərkibində təsir edici maddələr daha çox olur və bu da orqanizmə çox gözəl təsir göstərir. Bir qədər o it burnundan danışırıq biz. İt burnunun həm kökü börək daşı xəstəliyində, öd daşı xəstəliyində istifadə olunur. Ancaq onun meyvələrini, belə deyək ki, bir vedrə meyvəsini yığıb, onu tüklərindən, artıq lazım olmayan hissələrindən təmizlədikdən sonra onun üzərinə 2 vedrə su töküb, böyük qazanda bir 5-10 dəqiqə qaynatmaq lazımdır. Sonra onu qoyuruq dəmləməyə. Dəmlənəndən sonra rezin əlcək geyilir. Onlar hamısı əzilir və yaxud da taxta parçasından onu əzmək. Sürtkəşdən keçirib onun lətini yumaq, alt suyundan bir neçə dəfə yuyub, onun qidalı hissəsini keçirmək lazımdır o suyun tərkibinə. Sonradan onu bank balonlara süzüb qaynatmaqla onu, belə deyək, it burnu soku. Çox bu vəziyyətdə bəli, istifadə edib, bəhmə şəklində də qatlaşdırıb, bəhmə şəklində salmaq olur. Bu, həddindən artıq orqanizmin immunitetini çoxaldan bir meyvədir. Təşəkkür edirəm. Ümumiyyətlə, it burnu haqqında çox danışmaq olar və bu bir çox Füzuli müəllimgilin yığıntılarının bir çoxlarının tərkibində var. Amma bir şey var ki, mən istəyirəm ona aydınlıq gətirilsin. Bir çox hallarda həkimlər deyirlər ki, it burnu çox qəbul eləməyin, bu qanın tərkibini körüyür və s. və s. Belə bir şeylər var. Bəli, o bir növ, orada sözsüz həqiqət var. Nəyə görə? Çünki sidiyin reaksiyasını dəyişdirir. İt burnu sidiyin reaksiyasını dəyişdiyinə görə sidiyin reaksiyası çox turş olan hallarda onu içmək məsələ görülmür. Bir də damar keçiriciliyini artırır. Damar keçiriciliyini artırır. Damar keçiriciliyi artmış olan xəstələrdə ziyandır. Təşəkkür edirəm, çox sağ olun. Bizim zəngilərimiz var, alo. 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 Bəli. Salam, ələküm. Ələküm, əssalam. Həkimlər də salamlayıram. Buyuruz xanım, buyuruz. Vaxtımızı nəzərə alırsınız. Sizə bir sualımız var, doktor. Aha. Elbici, mənim qaynanamın 53 yaşı var. Dilin üstü çatdaq-çatdaq olur onun. Aha. O nədən olar? Bir də ikinci sualımda anamın ayaqlarının altı çox qaşınır. Hədsiz dərəcə dözə bilmir o qaşıntıya. Aha. Ayaqların altı qaşınır, suluq filan zad vermir ki? Yox, yox, qızartı olur ancaq. Qızartı olur, qaşınır və aydın olur. Dilin üstündə çat olan mədəsində qızqırma da olur mu? Bəli, bəli, olur. Təşəkkür edirəm, sağ olun. İkinci zəngi qəbul eləyək. Alo. Salam, əleyküm. Əleyküm, əsəlam. Fikrət müəllim, mən bir 20 il bundan qabaq mənim dişim ağrıyırdı. Dişim çəkləmədə də dişimin dibindən apres olunmuşam. İndi ondan bəri, hər ildə, bax bu aylarda, mənim sağ üzüm yoxdur, o ağrı verir, gözüm də sulanır. Neçə yerə getmişəm, rəng eləyirəm, nə çəkləmə var, nə gözümdə deyir bir problem var. Bu nə ilə əlaqədar olar? Yəni, siz rəngin deyilətdirmişsiniz, həmən dişin yerində heç bir izzat filan yoxdur? Yox, heç nə yoxdur. Amma ağrı verir. Bəli, ağrı verir. Dişini çəkdirmə, bir axşı işləmədim. Deyir ki, 20 il bundan qabaq dişimi çəkdirmişəm, amma hər il bu vaxtlarda hava soyuyanda həmən yerdə ağrı olur. Və rəngin müayinəsindən məlum olub ki, heç bir travma yoxdur. Yəni, travmatik bir şey yoxdur. Amma burada sinir məsələsi ola bilir də, vaxtı ilə sinir zədələnə bilir. Aydın oldu, təşəkkür edirəm, sağ olun zənginiz üçün. Birinci zənglə bağlı, Mikayıl doktor, dilinin üstündə xanım dedi, çatlar var qaynanasının və turşuluq məsələsi. Buyuruz. Belə bir kəlam var, deyir ki, dil mədə-bağırsaq sisteminin güzgüsüdür, yəni aynasıdır. Xanım mədə-bağırsaq sistemini yoxlatsın. Ola bilsin ki, həmən o fəsillə bağlı olaraq, yenə deyirəm, yazda və payız fəslində ən çox mədə-bağırsaq sistemi xəstəlikləri kəskinləşir. O cümlədən mədə-okibarmaq bağırsağın xora xəstəliyi. Bu xəstəliklərdə də çox zaman mədə turşuluğu çoxalır. Və eyni zamanda xanımın ağzında acılıq da varsa, mütləq burada öd problemi də var. Yaxşı olar ki, ətraflı rəngin müayinəsindən keçsin, ultrasəs müayinəsindən keçsin, mədəsi fibro-qastro-diadenoskop deyilən tibbi alətlə müayinə olunsun, diagnozu dəqiqləşdirəndən sonra onun müalicəsi asandır. Təşəkkür edirəm. Füzuli müəllim. Deməli, dedi ki, həm
çatfa, dilimdə çat var. Çünki dildə çat əgər sonradan əmələ gəlirsə, burada birinci növbədə çox ehtimal var ki, mədəsində qızqırma var. Mən soruşdum, dedi var. Deməli, mədədə qızqırma olanda xlorid turşusu axşam yatanda uzanlıq vəziyyətdə qida borusuna da keçə bilir və bu gastroezofagit verə bilir. Və bundan sonra isə xlorid turşusu uzandıq vəziyyətdə isə bu hətta belə deyək ki, udlağa qədər gəlib çata bilir, ağza qədər gəlib çatır. Həm xəstənin ağzından asitoniya gəlir, həm də dilin üzərində şırımlar olur. Mən deyərdim, bax məsələn biyan bitkisinin dəmləməsi turşunu neytrallaşdıran çox gözəl vasitələrdən biridir. İstifadə edə bilər. Və bizim Herbaflora firmamızda biz teostomin çayımız var. O teostomin çayında bütün kompleks olaraq mədə bağırsaq sisteminə turşuluğun artması fonunda gedən bütün xəstəliklərə təsir edən vasitələr vardır. Bir ay müddətinə bundan istifadə eləsin. Hər dəfə də iki paket bir stəkan suda dəmlənilsin. İnşallah ki xeyrin görə. Füzul müəllim, ikinci zəylə bağlı ki dedi ki, üzr istəyirəm Fikrət müəllim. O xanımın birincisində dedi ki, ayağının altında da qızartılar da dar olur, qaşınmalar olur. Yaxşı olar ki, o dermatoloq, yəni dərə həkiminə müraciət eləsin. Ola bilsin ki, o ayaqların epidermofitiya xəstəliyi, yəni göbələk xəstəliyi ola bilər. Onun üçün də müraciət eləyibsə də mən məsələ Türkiyə çarə belə bir şey deyə bilərəm ki öz sidiyini biraz qızdırsın və onunla vanna eləsin. Vannadan sonra bir sıra dəri xəstəliklərində istifadə olan epidermofitiyada istifadə olunan dərman preparatlarından sürtsün. Gündə iki dəfə. Təşəkkür edirəm. Üzr müəllim, o dişlə bağlı istəyərdim ki dedi ki ona bir aydınlıq gətirək. Ümumiyyətlə diş çəkdirən zaman, diş məsələn əkdirən zaman çox vaxt orada infeksiya düşəndə sonradan orada bir düyün əmələ gəlir. Yəni kistalaşmış bir düyün. Və o kistalaşmış düyündə içərisində mikroblar olduğundan belə deyək orqanizm immun sistemi bir balacanı aşağı düşəndə, müəyyən xəstəliklər artanda həmin kistaları dağıdır və ağrılar başlayır. Yəni dedi ki, amma yoxlanılıb heç nə yoxdur. Yaxşı olar ki, bir də yoxlanasın. Mütləq orada bir kist olacaqdır. Yəni bəli, çünki granilomalar deyirlər bəli, da, bəli. O diş çəkiləndən sonra onun yerində granilomalar, yəni irinq səciyi qalır. İrinq səciyi, ay sağ ol. Mən o irinq səciyini oradan uzaqlaşdırmaq lazım. Piogen qişi alır onun kənarlarında. Ora heç bir antibiotiklə də təsir eləmə olmur, çünki piogen qişalar antibiotikinin içərisinə girməsinə imkan vermir. Bəli. Məsələn, əgər belə bir şey varsa, yenə də immunostimulyatorlardan istifadə eləsin, orqanizm immuniteti artsın, bir də propolis tərkibli nələrsə qarqara eləsin inşallah ki. Əlavə olaraq nevropatoloqa müraciət eləsin ki, ola bilsin ki, orada üst sinirinin o şaxələri var. Üçlü sinirin daha doğrusu şaxəsi, alın şaxəsi var, üç şaxəsi var, bir də çənə şaxəsi var. Ola bilsin ki, orada müəyyən qədər zədələnmə ola bilər. Sonra vitamin preparatlarından istifadə eləsin. Avitaminozların özü və belə fəsillərdə az olduğuna görə, daha doğrusu avitaminoz çox təsadüf olduğuna görə vitaminlərdən də istifadə eləsin. Bizim SMS-lərimiz var. SMS-lərimizdə də müxtəlif mövzularda olsa da indi hər halda hər dəfə cavablandırırıq. Yazır ki, salam, mənim sinəmdə bəlğəm var. Öskürürəm, mən nə edim? İkinci yazır ki, bizi qəbul ediniz. Hər halda güman edirəm ki, Mikayıl doktor sizi qəbul edə bilər. Çünki Mikayıl doktor poliklinikada işləyir, dəmir yolu xəstəxanasında. Sonra telefon nömrəmi istəyirlər. Telefon nömrəmiz bizim 510-32-79 və 492-16-20-dir. Yəni bu nömrədə bizimlə əlaqə qura bilərsiniz. Qaldı ki, yenə də yazır, salam, mənim 43 yaşım var, artıq 5 ildir ki, yuxarı tənəffüs yollarımda bəlğəm olur, kəskin öskürəyim yoxdur, amma hər gün bəlğəm olur, bu da məni çox narahat edir. Açığın deyim ki, belə bir hədis var ki, deyir, bəlğəm əgər olmasa, insan iflic xəstəliyinə tutulur. Bəlğəmin gəlməsi insanı iflicdən qoruyur. Bunu nəzərə alaraq, bəlğəmin gəlməsi yaxşıdır. Amma bunun həddindən çox olmasının isə səbəbini aydınlaşdırmaq lazımdır. İstəyərdim ki, buna bir həkimlər də bir aydınlıq gətirsinlər ki, hansı müayinələrə keçsin, neynəsin, Mikayıl doktor. Onu deyərdim ki, birinci, bəli, çox gözəl deyir ki, bu adam müayinədən keçməlidir. Müayinə əvvəl terapevt tərəfindən aparılmalıdır. Ağciyərlər rentgen olunmalıdır, ya fluoroqrafiya olunmalıdır. Sonradan onun burun udlaq nahiyəsi yoxlanmalıdır ki, burada faringit, laringit, sonra xroniki tanzillit, bu kimi xəstəliklər ola bilər. Yəni qidasına fikir versin, orqanizmin bədən temperaturuna yaxın, yəni 38 dərəcə yaxın yediyi içdiyi qidalar bu temperaturda olsun, çox ucadan danışmasın, qışqırmasın və eyni zamanda o öskürəyin səbəbi, əgər bu ağciyər xəstəliklərindən bağlıdırsa, o zaman mən bir resept deyim ki, məsələn, səhləb bitkisi. Səhləbi götürüb 10 qram, yəni belə deyək, bir çay qaşığı səhləbi bir stəkan suda və yaxud da ki, süddə dəmləsin, o həlməşik
formasına düşecektir. Sonra onu zövqünə uyğun şirinləşdirsin, dada gətirsin. Gündə 3 dəfə o 3-də 1 stəkan olmaqla içsin. Bu sinəni yumşaldacaq. Və eyni zamanda biyan kökü bizim mənim bayaq qeyd elədi, biyandan danışdı. Biyanın tərkibində qliceriza deyilən maddə var ki, o həmin qliceriza maddəsi sinə yumşaldıcı, bəlğəm gətirici təsir göstərir. Çox gözəldir. Onu dəmli bilməlisiniz. Siz də buna bir aydınlıq gətirirsiniz. Əlavə edeyim. Öskürəklə bağlı çünki keçibunuzun bəkməzi çox gözəl təsir edir. Keçibunuzun dəmləməsi də istifadə edə bilər. Bir tərkib deyim. Biyan kökləri götürün. 50 qram biyan kökü, 50 qram andız kökləri, bağa yarpağı 50 qram, dəvədabanı 50 qram və qara çörək otunun toxumları 50 qram. Deməli bu bitkilər hamısı həm bəlğəm gətirici, həm bəlğəm ocaqlarını məhv edici və həm də ağciyər əzərlərini boşaldıcı təsir göstərən dərman bitkilərinin toplanmasıdır. Bunlardan da istifadə edə bilər və bizim bronxanat şərbətimizdən də və yaxud da ki istifadə edə bilər. Yəni bu bitkilər orada da var. Təşəkkür edirəm. Burada bir də SMS var. Yazır ki, hər vaxtınız xeyir olsun. Sizdən çox xahiş edirəm ki, mənə kömək edəsiniz. 9 aylıq körpəmin 3 aydır öskürəyi keçmir. Müxtəlif siroplar və antibiotiklər qəbul edilir. 3 aya göründü 9 aylıq uşağa antibiotiklər. Bu, ümumiyyətlə, qəbul olunmaz bir şeydir. Yaxşı olar ki, elə Füzuli mərmində, Mikail həkimində hər ikisinin dediyi vasitələrdən istifadə eləyəsiniz. Belə ki, antibiotiklər uşaqlar üçün... Lüzumsuz dərman preparatlarından çox istifadə eləməsin. Ola bilsin, o allergik mənşəli də ola bilər. Bir də uzun müddətli quru öskürəklərdə andız zəmləməsi çox gözəl təsir edir. Bəli. Bir də ümumiyyətlə, uşaqlar üçün ən yaxşı şeylərdən biri elə bayaq dediyimiz it burnunun siropudur. İt burnunun siropu ilə həm immun sistemi qaldıracaq, həm də ki, bir də heyvanın toxumlarını, heyvanın yediyəcəyində heyva var, toxumlarını atın bir stəkana, həlməşik şəklinə düşmüş o həlməşik... Hətmi deyib, biyanın siroplarıdır. Apteklərdə satılır. Belə, hər ikinizə təşəkkür edirəm, həkimlər. Çox sağ olun ki, gəldiniz, bu gün sualları cavablandırırız. Tamaşaçılarımıza da təşəkkür edirəm. Əziz tamaşaçılar, biz sizinlə bugünlük sağollaşırıq sabaha qədər. Sağ olun, sağlıqla qalın, özünüzü qoruyun və çarəsiz də qalmayın.